Demişdim ki, açıqlama verəcəm. Açıqlamanın mənim evlatlarımın heç birinin adiyyəti yoxdur. Nə Aysuna, nə Yağmura, o bursilər də ki, balacadırlar. Məni əvəz edə bilirmi, tutdu mu yerimi? Mənim qədər sevirmi, tutdu mu yerimi? Sənə dəyər verirmi? Ay salam, hər vaxtınız xeyir olsun mənim əzizlərim, necəsiniz? Çoxdandır biş-düş eləmirəm. Baxın. Bax, əhti qəşək belə çəkmişəm. Soğanını vurmuşam, hər şeyini hazırlamışam. Nə bişirirəm, kim deyər? Deyirəm belə qəşək yay gəlib, ay bacılar, ay analar. Yay gəlib, qəşək belə canım sağ deyilsin. Təzə siveji kələm dolması bişirmək mənlik. Və mənim əzizlərim, siz inanın ki, mən demişdim ki, açıqlama verəcəm. Açıqlamanın mənim evlatlarımın heç birinin adiyyəti yoxdur. Nə Aysuna, nə Yağmura, o bursilər də ki, balacadırlar. Və nəsə var da, olmasa mən danışmaram, dəli deyiləm ki, heç bir burada şou xarakterli, heç bir şey yoxdur. Siz özünüz bilirsiniz ki, mən elə adamam ki, mənim bu günə qədər şou biznesdə həyatımda nə baş veribsə, hamısını açmışam da, mənim gizlim heç nəyim yoxdur. Onsuz da axır əvvəl biləcəksiniz. Bu mənim şəxsi həyatımla bağlıdır, mənə aiddir, mənim həyatımda baş verən məsələdir. İnşallah açıqlama verəcəm onsuz da, yəni gicli heç nə qalmır. Amma hal-hazırda Aysun qızım istəmədiyi üçün uşağıma hörmət eləyirəm, yəni onun xətrini dünyana qədər istəyirəm. Aysun mənim balamdır, əzizimdir. Amma olmaz, mən dedim olmaz. Qızıma görə susuram. Ay duman gəl, ged ay balam bu dağlardan. Hey, dağlar təzə bar eyləsin, aman. Son vaxtlar Allah götürməsin, o muğamı oxuya bilməyənlər gedirlər, efirə çıxıb deyirlər. Mən muğamatı örgənmişəm. Muğamatı örgənmək hasad deyiləm. Mən muğam oxuyan deyiləm, yəni yalandan deyərəm. Mən muğam ifaçısı deyiləm, ancaq yalan hərdən birdən oxuyuram. Elə oxuyuram ki, belə ürəklər yandırır, tökür. Xoş gəlmisən bizim elə, durna teli. Təzə qonşularım deyəcəklər ki, görəm bu burada dəlixanadır, burada nə baş verir. Yəni istəyirəm ki, indəndən mənim səsimə örgənsinlər, mütləq. İstəyirəm ay Roman. Yağış gələ başladı yağmağa. Yağış yağır, ona qurban olum. Əcəb yağır, ona qurban olum. Kim deyər bu qızın 46 yaşı var? Məni də apar qəsəbəyə qurban olum. Kələm dolmasına nə vururam? Kələm dolmasına biraz bax soğan vururam mən. Canlarım mənim. Şüyüddə vururam, kişnişdə vururam ki, qəşəng olsun. Doğru vuracam. Sliviçini yağ tökürəm içine, ərinmiş yağ tökürəm. Deməli, komandamıza bir yüz qoşulacaqdır. Çox az qalıbdır. Bir yüz qoşulacaqdır. İnşallah Allahın izni ilə. Biz başqa janrlarda da istədim mahnılar oxuyam. Bir rejissorumuz gəlir, onunla başlayacaq işləməyə, Allah qoysa. Mahnılar, kliplər, fotosesiyalar. Bu arada çoxlu fotosesiyalar eləmişik. İntihasda bu topal olmuş romamuları paylaşmır. İndi Allah qoysa bu gündən sonra dedik paylaşsın. Bu arada mənim deməli Şəmkirdə mənim evimdə çalışan bir xanım var. Onun qızının toyu oldu. Təbrik edirəm. Allah xoşbəxt eləsin. Sonra 25-i son zəngi oldu və bütün tələbələrə uğurlar arzulayıram. Tez qaçmayın ərə getməyə, arvad almağa. Oxuyun. Sənət örgənin, peşə örgənin. Ali məktəblərə daxil olun, mütləq şəkildə. Mənim anam da əkizlər bürcüdür. Bu arada anamın da adı gün oldu. Anamı da öpürəm, bağrıma basıram. Təbrik eləyirəm ona, can sağlığı. Sonra yanımda çalışan, mənim makyajlarımı eləyən İlahə xanım, bu çəkilişlərimdə mənim makyajlarımı o eləyib. İlahə xanım bugünə makyajımı o eləyibdir. Saçımı kulaq elədi qəşəng. Onun da adı günüdür. Yaxşı xəbərlər də var, pis xəbərlər də var. İntihası neyiniyək? Yaxşını da yaşamalıyıq, pisi də yaşamalıyıq. Bu baş verir də, bu olur. Deməli, gördünüz, göyləri doğradım, tökdüm içinə. İndi bu yağı da tökəcəm içinə, bax belə. Mənim həmişəki kimi silivişni, ərinmiş yağ, həmişə belə tökürəm. Çöldə də elə yağır, ay Roma, elə yağır. Yağış yağır, dəhşət yağır. Mənim bir mahnım vardı, Kazım mənə yazmışdı. Yağma bu axşam yağış, dur hələ bəlkə sevgilim. Döndü mənə yenə, bax isti nəfəsini, bu səsimi dinlə. Soyutma məni, yağma qəlbimə. Bunu mənə Kazımcan yazmışdı. Onda Əminə ilə ərəbadıydılar onlar.
Sağ olsun, oxumağa da çox qəşəng Əminə mənə köməklik eləmişdi. Ya Allah, ya Əli, ya Məhəmməd. Dolmanı qarışdırım. Qəşəng. Roma, mən heç belə bilməzdim. Necə mənim yeməklərimi izləyirlər, necə baxırlar. Hamıya maraqlıdır, Rəqsanə deyir, nə bişirirsən, nə düşürürsən. Sən Allah tez-tez elə. Mən də bu arada təzə evə köçdüm elədim. Bu arada mən zarafatsız həqiqi deyirəm, həyatıma bağban axtarıram, başı çıxan adam ha. Gəlsin bütün gül, çiçək mənim həyətimdə burada xaliqələr yaradan adam axtarıram. Qəşəng, qəşəng iş görsün, elə belə yox. Kələmi də topalı olsunlar axı. Bütün pərtladıb əzif töküblər çiçəni. Kim eləyərsən Allah? Pover adından gəlib, Pover gəlmişdi. 8 ilin Poveri. Mən kələm dolmasının altına özəklərindən qoyuram belə. Boşqaf da qoyuram əslində. Amma bir də heyvanın vaxtı olanda, heyva vaxtı olanda onunla da qəşəng olur. Heyva ilə də eləyirəm. Bax, bu mənim kələm dolmam. Mən kələm dolmanı əzlərəm. Baba, belə yekə pükürəm. Bax, görürsünüz, baba, belə. Belə pükürəm, bax, belə. Pükdüm, belə. Bax, belə. Qoydum. Bu bir. Kələm dolmasını ki, bax. Aha. Bax, belə pükdüm. Bax, belə qoydum. Azərbaycan mətbəxi qutardı, ay Roma. Valla, indi nə pişirəcəyik? Həqiqətən çox pişirirəm mən. Bax, kələm dolması pişirdik. Sonra badımcan dolması pişirdik. Düzdür, Roma? Sonra nə pişirdik? Xəngəl pişirdik. Doyuğa pişirdik. Yay mövsümünə doğrama elədik. Sonra nə eləməmişik? Mətbəximiz çox deyil, maşallah. Amma bu hamının dədə-baba qaydasından belə əzbərdən olan yeməkləri deyirəm. Belə qəşəng yadımıza salan yeməkləri. Bu dolmadan yemək gəlir. Buna da qiymət vermək. Bu bahalıdır da, yəni. Bu dolma bahalıdır. Canlı yayımız gən olacaq, hə, Roma? Hə, bir də mənim ədlərim. Nə pişirməyimi istəyirsiniz? Xahiş edirəm, yazın. Hansı mətbəxdən pişirim? Mətbəx əslində öz mətbəximiz mən sevirəm. Başqa mətbəxləri mən sevmirəm, açığı deyim, xoşuma gəlmir. Bu bir də hansı bölgəyə mənim gəlməyimi ən çox kim istəsə, Azərbaycandan birbaşa ora konsertə gələcəm. Bax, deyim, mən əslində istəyirəm Goranboydan başlayam, öz məkanımdan, öz böyüyüb boya başa çatdığım yerdən istəyirəm başlayam. Bir qəşəng konsert eləyəm yay boyu, yayda inşallah. Və fikirləşirəm ki, hardan eləyim. Və mən də inşallah Allahın izni ilə qayıdıram Azərbaycana və istəyirəm artıq Azərbaycanda yaşayım. Bu Moskvada bu günlərin vəziyyət o qədər də yaxşı deyil. Bilirsiniz, vəziyyət qarışdı, aləm dəydi bir-birinə, uçuşlar belə, hər şey belə. Yəni, hər şey heç nə. Aləm dəyib bir-birinə. Bax, görürsünüz, mən qıraqda yağla bunu eləmişəm, mənim əzlərim. Mən bax, belə eləyirəm. Belə tökürəm içinə, belə. Pomidoru görürsünüz, bax, onu da vurdum üstünə. Mən sonra pomidoru belə eləyirəm. Salamay qəsəbə, axşamın xeyir, axşamın xeyir, axşamın xeyir. Salamay qəsəbə, axşamın xeyir. Kələmlərlə də beləcənə, gördüyünüz kimi, bunun üzünü beləcənə bastırıram. Bax, belə. Ocağımız da yanmadı, hə, Roma? Yandı. Yandı qızın dədəsi. Ocağım da yandı. Qəşəng. Bəh. Havadakı marozdur, belə görünməyinə baxmayın. Öləyirəm soyuqdan. Öləyirəm. Yanar burada. Bunu qoyun bura. Gətir buraya oğlan. Qoydum bura dolmanı ki, qazan batmasın. Bəh, yansın. İstə belə su tökək. Bismillah. Ay Allah, nə gözəl. Jojaq qızışdı. Pişsin dolma tamına baxacam. Gör nə yanır? Şıq-qaşıq yanır, həqiqətən. Əla. Qoy pişsin. Dolmamız pişsin. Bəh. Bu qədər. Dolmamızı pişirək, sonra tamına baxarıq. Görək nə olacaq, ay Roma, dolmanın tamı. Dolmamız da pişdi. Oy Allah. Yanaram, yanaram. Onsuz da bu dəqiqə biraz ağzını açıq qoyacam bunun. Bəh. Aya, dolma, nə dolma.
Ay Roma, Azərbaycanda, Moskvada qərar vermişəm, bir dənə qəşək ofis açıram. Bir dənə qəşək Moskvada. Kimin nə problemi var, kimin nə çətinliyi var Moskvada? Müraciət eləsinlər mənə. Özüm həll edirəm. Mən əslinə baxanda bu dolmanı nə ilə yeyirəm? Mayonezlə yeyirəm. Mən belə xoşlayıram. Roma, deyim ki, bunun qiyməti yoxdur. Vallahi yoxdur. Bu kələm dolmasının qiyməti yoxdur. Özü də yeməyi əlinlə yemədin. Ay Roma, bunun qiymətini bir büküldüyünə görə 250 dollar. Bir boşqab. Pulunu göndərin, dolmadan göndərin. Tamı ləzzəti yoxdur. Bugünlük isə mənim məzlərim bu qədər. Dolmanı pişirdik və yedik. Gələn həftə canlı yanında görüşmək ümidi ilə. Nə bişirim? Zəhmət olmasa deyin. Sağ olun. Hələlik.